Hər vaxtınız xeyir olsun. Studiyada mən İsmail İslamoğlu müzakirə saatindən hər birinizi xoş gördük. Bugün bizim qonağımız Müsavat Partiyasının başqanı Arif bəy Hacılıdır. Arif bəy, xoş gördük, xoş gördük. Çox sağ olun, təşəkkür edirəm. İlk sualımız belədir. Keçən günkü miting, 14 apreldə təyin olunmuş miting sizi qan etdi mi, ürəyiniz oldu mu? Miting uğurlu bir miting idi. O baxımdan ki, biz 11 aprel seçkilərinə yekun vurduq. Bu barədə öz fikirlərimizi ictimaiyyətə çatdırdıq. Eyni zamanda bu mitingdə hədəflərimiz, bundan sonra görəcəyimiz işlər barədə məlumat verdik. Mitingdə minlərlə adam iştirak edildi. Bundan başqa mitingdə bizim çıxışlarımız sosial şəbəkə üzərindən yayımlandı. Bəzi çıxışlara 10 minlərlə, bəzi çıxışlara hətta 100 bin civarında baxış var. Yəqin ki, bu sonra da davam edəcək. Burada məqsəd ölkədə və bütövlükdə bu seçki prosesi ilə baş verən məsələlər barədə ictimaiyyəti məlumatlandırmaq idi. Mən elə gəlir ki, bu baxımdan miting öz məqsədlərindən ayrı oldu. Arif bəy, izləyicilərimizin maraqlı sualları var və onlardan biri belədir. Namiq bəy soruşur ki, Arif Hacılı və Müsavat bəy AXCP zaman-zaman qarşıdurmalara rast gəlib, zaman-zaman hər hansısa bir münaqişələrə rast gəlib və seçki öncəsi mitingdə birləşmək bu addımı hansı tərzdə, yəni nə kimi düşündünüz və planlaşdırdınız ki, mitingdə birləşdiniz? Biz ayrı-ayrı siyasi təşkilatlarıq və aramızda müəyyən fərqlər var, düşüncələrimizdə, hədəflərimizdə müəyyən fərqlər var ki, biz eyni təşkilatın üzvləri deyilik. Eyni zamanda siyasi rəqabət şəraitində fəaliyyət göstəririk. Müsavat Partiyası öz ideyalarının, öz fikirlərinin, öz dünya görüşünün, öz proqramının həyata keçirilməsi istiqamətində fəaliyyət göstərir. Xalq cəbhəsi də təbii ki, öz nöqteyi nəzərini, öz proqramını həyata keçirmək üçün təşkilatı qurub və bu təşkilat siyasi mübarizəsini davam etdirir. Bu baxımdan bizim bütün məsələlərdə eyni mövqədən çıxış etməməyimiz təbiidir. Ancaq zaman-zaman avtoritarizmə qarşı mübarizə istiqamətində əməkdaşlığın olmasına da təbii yanaşmaq lazımdır. Bu bir funksional əməkdaşlıq nümunəsi idi və hesab edirəm ki, bu mitinglərin Müsavat Partiyası ilə Milli Şuranın birlikdə keçirtməsi həm Müsavat Partiyasının mənafələrinə uyğun oldu, həm Milli Şuranın mənafələrinə uyğun oldu, eyni zamanda cəmiyyətin mənafələrinə uyğun oldu. Biz ilk növbədə cəmiyyətin mənafələrini, təşkilatın mənafələrini düşünürük və buna uyğun da qərarlar qəbul edirik. İndidən sonra da yenə hansısa məsələlərdə fikir ayrılıqları ola bilər, buna normal yanaşmaq lazımdır. Bundan sonra yenə də funksional əməkdaşlıq nümunələri ola bilər, buna da normal yanaşmaq lazımdır. Yalnız avtoritar rejimlərdə, diktatura rejimlərində hamı eyni cür düşünür, hamı bir partiyada toplaşır, yalnız eyni mövqelər səsləndirilir. Ancaq demokratik cəmiyyətdə müxtəlif fikirlərin olması, müxtəlif istiqamətlərin olması, istər daxili siyasətdə, istər xarici siyasətdə fərqlərin olması təbiidir. Baykot qərarı vermişdi Müsavat Partiyası və baykot qərarı yekdilliklə partiyanın idarə heyətində və səs vermədə dəstəkləndimi? Yox, yekdil olmadı. Təbii ki, seçkilərdə iştirak tərəfdarları da vardı və biz onların arqumentlərinə də kifayət qədər hörmətlə yanaşırıq. Çünki seçki konfederasiyası müəyyən imkanlar yaradır və bu imkanlar çərçivəsində seçkilərdə iştirak edərək daha səmərəli nəticələrə nail olmaq mümkün ola bilir. Ona görə biz müəyyən seçkilərdə iştirak etmişik. Bundan əvvəlki prezident seçkilərində iştirak etmişik. Müəyyən müddət, yəni televiziya debatları ləğv olunana qədər 2015-ci il parlament seçkilərində Müsavat Partiyası iştirak edirdi. Biz 50-dən çox seçki dairəsindən öz namizədlərimizi irəli sürmüşdük, imzalar toplamışdıq və bu mərhələdə kifayət qədər fəal iştirak etmişdik. Keçirilən sonuncu referendumda Müsavat Partiyası təşviqat qrupu yaratmaq üçün 42 min ədək imza toplayıb Mərkəzi Seçki Komissiyasına təqdim etmişdi və biz bu prosesdə də iştirak etmək istəyirdik. Ancaq Azərbaycan hakimiyyəti buna imkan vermədi və bizim təşviqat qrupumuz qeydiyyatə alınmadı. Biz 2018-ci il prezident seçkilərində iştirak etməyə də meyilli idik. Namizədimiz vardı, seçki qərargahı yaratmışdıq, seçkilərə hazırlıq istiqamətində müəyyən işlər artıq görülmüşdü. Ancaq hakimiyyət seçkiləri 6 ay önə çəkməklə, növbədən kənar seçkilər təyin etməklə nə cəmiyyətin
seçkilərə köklənməsinə imkan vermədi. Seçki qanunvericiliyində dəyişikliklərdə bağlı olduğumuz təkliflər nəinki qəbul olunmadı, hətta müzakirəyə çıxarılmadı. Effektiv müşahidənin təşkil olunması üçün imkanlar aradan qaldırılmış oldu. Müxalifət koalisiyalarının qurulması üçün imkanlar aradan qaldırılmış oldu. Beynəlxalq müşahidəçilərin effektiv müşahidəni təşkil etməsi yolunda istiqamətlər yarandı. Başlıca məsələlərdən biri, yəni seçici siyahıları dəqiqləşdirilmədi, halbuki qanunda bir mənalı şəkildə göstərilib ki, seçkilərdən əvvəl seçki siyahıları dəqiqləşdirilməli və elan olunmalıdır. Bu iş görülməmişdir. Bunun nəticəsində Mərkəzi Statistika İdarəsinin təqdim etdiyi 18 yaşdan yuxarı vətəndaşların sayı ilə Mərkəzi Seçki Komissiyasının təqdim etdiyi 18 yaşdan yuxarı olan seçicilərin sayı arasında 1 milyon 900 min fərq vardı. Yəni, bunun özü də göstərir ki, seçki siyahları da bərbad vəziyyətdə idi. Belə bir şərait Müsavat Partiyasının boykot qərarı qəbul etməsinə əsas oldu. Ancaq bir daha qeyd edirəm ki, seçkilərdə iştirak etmək niyyətində olan və bu təklifləri irəli sürən müsavatçıların mövqələri də kifayət qədər argumentləşdirilmişdir. Boykot qərarı sizə uğurlu alındı mı? Yəni, ümumilikdə seçki dairələrinə həqiqətən də baxanda az insan getmişdi. Yəni, xalq bir növ boykot etmişdi. Çox pasivlik müşahidə olunurdu. Boykot qərarı müsavatın fikrincə, müsavat partiyasının fikrincə və sizin fikrincə uğurlu baş tutdu mu? Mən elə ilk əvvəldən elan etmişdim ki, əslində 2005-ci ildən sonra İlham Əliyev özü bütün seçkiləri boykot edib. Yəni, ölkədə 2005-ci il parlament seçkiləri də daxil olmaqla seçki kampaniyası dövründə müəyyən proses vardı, seçki prosesi vardı, ancaq seçkilərin nəticələri dəyişdirilirdi, saxtalaşdırılırdı. 2005-ci ildən sonra keçirilən seçkilərdə ümumiyyətlə seçki prosesinə imkan verilmir, ictimai debatlar təşkil olunmur, normal bir alternativli seçkilərin keçirilməsinə imkan verilmir, seçki kampaniyasının dövrü 4 aydan 2 aya endirilib, təbliğat kampaniyası dövrü 2 aydan 23 günə endirilib və s. Effektiv müşahidənin təşkil olunmasına imkan verilmir. Ona görə əslində hakimiyyət özü çalışır ki, cəmiyyət seçkilərin ona aidiyyəti olmayan bir kampaniya kimi qəbul etsin, dəyərləndirsin və buna xeyli dərəcədə nail olub, yəni insanların seçkilərdə iştirak etməklə hansısa prosesə təsir etmək imkanları olacağına ümidi yoxdur, etimadı yoxdur. Seçki komissiyaları etimadsız komissiyalardır. Bütövlükdə seçki kampaniyası icra hakimiyyəti strukturlarının nəzarəti altında keçirilir. Alternativli, yəni seçimli bir seçkilər təşkil olunmur. Buna görə də əslində hakimiyyət özü seçkiləri boykot edib. Biz təbii ki, istədiyimiz maksimum nəticələrə nail ola bilmədik. Yəni seçki kampaniyasını dayandırıb yeni seçkilərin təyin olunması və ya seçkilərin vaxtında oktyabr ayında keçirilməsinə nail ola bilmədik. Amma hər halda biz ölkədə olan bu vəziyyəti yerli ictimaiyyətin və beynəlxalq ictimaiyyətin diqqətinə çatdırmağa nail olduq. Azərbaycan cəmiyyətinin fikirlərini təqdim etdik. Öz ideyalarımızı cəmiyyətdə yaymağa nail olduq. Cəmiyyətin müqavimət gücünü qoruyub saxladıq. Siyasət mümkün olanı həyata keçirtmək incəsənətidir. Biz mövcud resurslar çərçivəsində indi Azərbaycan hakimiyyətinin bütün administrativ resursdan, dövlət resurslarından hakimiyyətin qorunması üçün bir siyasi qüvvənin mənafiləri üçün istifadə etdiyi bir məqamda, 150 siyasi məhbusun olduğu bir məqamda, siyasi rəqabət şəraitinin verilmədiyi, qanunun, konstitusiyanın daim pozulduğu bir məqamda mən elə gəlir ki, mümkün olan nəticələrə xeyli dərəcədə nail olduq və indiki çətin, ağır bir vəziyyətdə bu prosesə etirazı təşkil edə bildik. Sizcə seçki nəyə görə 6 ay önə çəkildi? Yəni, burada hansı proseslər baş verir? Ölkə daxilindən mi, ölkə xaricindən mi təzyiqlər vardı? Bu sualı İlham Əliyev cavab verməlidir. Çünki növbədən kənar seçkiləri o təyin edib və seçkilərə cəmi 6 ay qalmış növbədən kənar seçkilərin təyin edilməsi və bunun heç bir izahatının verilməməsinin özü bu seçkilərin yalnız hakimiyyətin mənafələrinə xidmət etdiyini göstərir. Burada müxtəlif səbəblər göstərilir. Səbəblərdən biri təbii ki, cəmiyyətin seçki mühitinə köklənməməsi üçün edilmişdir. Yəni, seçki müzakirələrinin getməsi belə Azərbaycan hakimiyyətini narahat edir. Namizədlərin müzakirəsinin getməsi belə
deyək ki, müxalifətin bu vahid namizədinin müzakirəsinin getməsi, o cümlədən bilirsiniz ki, hakimiyyətin özünün daxilində müxtəlif namizədlərin olacağı barədə fikirlər mövcud idi. Yəni, bu cür diskussiyalar hakimiyyəti narahat edirdi. Eyni zamanda bilirsiniz ki, Azərbaycan hal-hazırda bir ciddi iqtisadi böhran içərisindədir və bu böhran dərinləşməkdədir. Ehtimal olunur ki, Azərbaycan hakimiyyəti payıza dək bu böhranın daha da dərinləşəcəyindən ehtiyatlanaraq, o cümlədən hakimiyyət daxili qarşıdurmanın ziddiyyətlərin payızədək daha da kəskinləşəcəyindən ehtiyatlanaraq seçkiləri 6 ay önəcəkdir. Arif bəy, qarşıdan Cümhuriyyətin 100 illiyi gəlir. 100 illiyi ilə bağlı Müsavat Partiyasının nə kimi tədbirlər planlaşdırılır? Müsavat Partiyası bu məsələyə çox ciddi önəm verir və biz Cümhuriyyətin 100 illiyinin təntənəli qeyd olunması üçün hələ ötən il böyük bir komissiya yaratmışıq. Cümhuriyyət 100 tədbirləri ilə bağlı fəaliyyət proqramı müəyyən etmişik. Artıq müəyyən tədbirlər başlayıb. Bilirsiniz ki, bu münasibətlə futbol turniri keçirilir. Müsavat Partiyasının təşkil etdiyi bu turnirdə 8 komanda Azərbaycanın siyasi təşkilatları, jurnalist təşkilatları, ictimai təşkilatları iştirak edir və bu kifayət qədər maraq doğuran bir turnirə çevrilib və dünən də polufinal oyunları idi və biz o oyunlarda da deməli tamaşaçı qismində iştirak edirik və çalışırıq ki, maraq böyük olsun. Yazı müsabiqəsi elan etmişik və bu müsabiqədə uğurla davam edir. Şahmat turniri bu günlərdə başlayacaq, start götürəcək, bu turniri həyata keçirəcəyik. Ondan başqa, əgər nəsriyyatlar dərc edərsə, bir jurnal bıraxmaq niyyətindəyik. Və bundan əlavə müəyyən kitabların təqdimatları olacaq. Biz müəyyən təntənəli tədbirlər keçirtmək niyyətindəyik. Bu məqsədlə may ayının 19-unda Avropada bir tədbirimiz planlaşdırılır və orada fəaliyyət göstərən siyasi təşkilatların, ictimai təşkilatların nümayəndələri, eyni zamanda yerli siyasətçilər, yəni Almaniyadan olan, başqa ölkələrdən olan, Müsavat Partiyasına müttəfiq olan siyasi təşkilatların nümayəndələrinin iştirakını, jurnalistlərin iştirakını nəzərdə tuturuq. May ayının 24-ündə Türkiyədə, Ankara'da belə bir tədbir planlaşdırırıq. Orada bir təntənəli toplantı olacaq. Bundan sonra Məhəmməd Əmin Rəsulzadənin məzarını ziyarət edilməsini nəzərdə tuturuq. Mayın 26-sında Tbilisi-də bir tədbir keçirəcəyik. Bilirsiniz ki, Azərbaycanın müstəqilliyi Tbilisi şəhərində elan olunub və Azərbaycanın müstəqilliyinin elan olunduğu bina hal-hazırda qalmaqdadır. Rustavelli prospektində belə bir bina var. Artıq orayla danışıqlar aparılır və ayın 26-sında Tbilisi-də belə bir tədbir keçiriləcəyik. Eyni zamanda təbii ki, ilk növbədə Azərbaycanın müxtəlif şəhər və rayonlarında bu istiqamətdə tədbirlər keçiriləcək. Gəncə şəhərində müəyyən tədbirlərin keçirilməsi planlaşdırılır. Bakıda həm ənənə üzrə Novxanıda bir tədbirin keçirilməsi və Novxanıda olan Məhəmməd Əmir Rəsulzadənin heykəli önündə bir mitingin keçirilməsi, eyni zamanda Bakı şəhərində bir bayram mitinginin keçirilməsi planlaşdırılır və bu məsələlərlə əlaqədar artıq müəyyən qərarlar qəbul olunub, müəyyən təşkilati texniki addımlar atılıb. Bundan başqa Müsavat Partiyası may ayının 27-sində Bakı şəhərinin böyük zallarından birində bir təntənəli toplantı keçirtmək və digər siyasi partiyaları, ictimai təşkilatları, nümayəndələrini, Rəsulzadə sevərləri, Cümhuriyyət 100 dəyərlərinə, yəni Cümhuriyyət dəyərlərinə, onun 100 illiyinin qeyd olunmasına xüsusi etiramla yanaşan şəxsləri bu tədbirlərdə iştirakını təmin etmək niyyətindədir. Yəni tədbirlərimiz çoxdur və yəqin ki, yaxın zamanlarda, yəni aprel-may aylarında bizim əsas fəaliyyət istiqamətimiz buraya yönələcək. Eyni zamanda bilirsiniz ki, bu il həm də Əbülfəz Elçi bəyin 80 yaşı tamam olur, onun 80 illiyidir. Bu məqsədlə də Müsavat Partiyası müəyyən tədbirlər həyata keçirmək niyyətindədir. Arif bəy, xarici ölkələrdən danışdıq. Sizin səfərləriniz tez-tez müşahidə olunur, şəkillər paylaşırsınız və bu mediada işıqlandırılır. Xarici qonaqlarla görüşürsünüz və ümumi beynəlxalq təşkilatlarla, xarici qurumlarla görüşünüzün nəticəsi nə ilə nəticələnir? Ümumi mənzərə necədir? Sizi qane edirmi? Müsavat Partiyasının xarici siyasət sahəsində müəyyən uğurları var. Biz bir çox ölkələrin demokratik qüvvələri ilə əməkdaşlıq edirik. Türkiyədə, Gürcüstanda, Ukraynada olan siyasi partiyalarla, Şərqi Avropada, Qərbi Avropada olan siyasi partiyalarla, Rusiyada olan demokratik partiyalarla, Yabloka təşkilatı ilə, Parnas təşkilatı ilə əməkdaşlığımız var. Və biz Liberal İttifaqın üzvüyük və bu ittifaqa 30
dövlətin siyasi partiyaları daxildir. Bu partiyalar sırasında öz ölkələrində hakimiyyətdə olan siyasi təşkilatlar da var. Yəni bu əlaqələrdən biz Azərbaycanın mənafələri üçün istifadə edirik. Bu əlaqələr bizə imkan verir ki, müxtəlif beynəlxalq tədbirlərdə iştirak edək. O tədbirlərdə yalnız öz partiyamıza aid olan məsələləri yox, Azərbaycanda demokratiyanın inkişafı ilə bağlı olan məsələləri, demokratiyanın inkişafına mane olan problemləri qaldırmaq, eyni zamanda Qarabağ probleminin həlli istiqamətində Azərbaycanın milli mənafilərini əks etdirən digər məsələlərlə bağlı fikirlərimizi səsləndirmək, mövqeyimizi bildirmək imkanlarımız olur və biz çalışırıq ki, bu əlaqələrdən yalnız partiyanın mənafiləri üçün yox, eyni zamanda və ilk növbədə Azərbaycanın, Azərbaycan cəmiyyətinin mənafiləri üçün istifadə edək və bu istiqamətdə düşünürəm ki, indiki məhdud resurslar çərçivəsində kifayət qədər ciddi işlər görülür və bu işlərin nəticəsi də var. Yəni, bunun nəticəsidir ki, Azərbaycan tam şəkildə beynəlxalq aləmdən təcrid olunmur. Yəni, bütün dünya Azərbaycanda avtoritar rejimin mövcud olması ilə yanaşı, Azərbaycanda demokratiya uğrunda mübarizə aparan siyasi təşkilatların, siyasi qüvvələrin, jurnalistlərin, vətəndaş cəmiyyətinin mövcud olduğunu, Azərbaycan cəmiyyətinin demokratiyaya keçid uğrunda fədakar mübarizə apardığını, bu keçidə hazır olduğunu görür və hesab edirəm ki, bu məsələlər Azərbaycanın mənafələrinə bu gün də xidmət edir. Ancaq təbii ki, gələcək mərhələlərdə də bu məsələlərin çox böyük xeyri olacaq. Deyək ki, bizim Parnas təşkilatı ilə, Yabloka təşkilatı ilə olan əməkdaşlıq münasibətlərimiz, əgər bu təşkilatların təsir imkanları, deyək ki, Rusiyada genişlənərsə, onlar deyək ki, Rusiyanı yönətmək imkanları əldə edərlərsə, təbii ki, Azərbaycanın mənafələrinə uyğun çox ciddi bir proseslər baş verə bilər. Bilirsiniz ki, bu təşkilatlar Ukraynanın ərazi bütövlüyünü tanıyır, bu təşkilatlar Azərbaycanın ərazi bütövlüyünü tanıyır və deyək ki, Rusiyanın indiki siyasi dairələrinin xarici siyasət sahəsində, xüsusilə postsovet məkanında öz təsir imkanlarını hərbi deməli, iştirakla təmin etmək, qoruyub saxlamaq istiqamətində siyasətinə qarşı olan siyasi təşkilatlardır və biz bu tipli təşkilatlarla həm Ukraynada, Moldovada, Gürcüstanda, Şərqi Avropa ölkələrində sırf deməli, əməkdaşlıq edirik və bu sırf əməkdaşlığın hesab edirəm ki, Azərbaycan mənafilərinə çox böyük əhəmiyyəti var. Xaricə gedərkən səfər zamanı qarşınızı kəsmək, qarşınızı almaq, xaricə buraxmamaq kimi hal yaşanıb mı? Bəyən dövrlərdə bəyən maneçiliklər olur, sərhəd keçidində görürsünüz ki, fərqli münasibət, yəni müəyyən ləngitmə halları və s. baş verir, ancaq mənim hansısa xarici səfərimin qarşısı zorakılıqla alınmayıb. İzləyicimiz Seymur bəy soruşur ki, rayonlara, əyalətlərə səfərlər nə vaxtda planlaşdırılır Müsavat Partiyasının? Biz yerli təşkilatlarımızla, yerli əhali ilə sıx əlaqə saxlayırıq və Müsavat Partiyasının bu sahədə fəaliyyəti digər siyasi partiyaların fəaliyyətindən fərqlənir. Bizim 50-dən çox rayonda kifayət qədər güclü və təsir imkanlarına malik olan təşkilatlarımız var. Ümumiyyətlə, təşkilatlarımızın, yerli təşkilatlarımızın sayı 80-ə yaxındır, ancaq onların 50-dən çoxu kifayət qədər ciddi imkanlara malikdirlər və yerli hakimiyyət strukturları bu təşkilatlarla hesablaşmaq zorundadırlar. Biz hər iki ildən bir təşkilatlarımızın konferanslarını keçiririk, özəklərimiz öz toplantılarını keçirir. Elə bu il Respublikanın bir çox regionlarında zona müşavirələri keçirmişik ki, bu zona müşavirələrində Müsavat Partiyasının rəhbərliyinə daxil olan şəxslər iştirak edir. Onlar həm ölkədə olan ictimai-siyasi vəziyyət, Müsavat Partiyasının fəaliyyəti barədə təşkilat üzvlərimizə məlumat verirlər. Eyni zamanda indiki imkanlar çərçivəsində biz adamlarla görüşməyə çalışırıq, müxtəlif tədbirlərdə iştirak edirik. Şəhid ailələri ilə görüşürük, siyasi məhbus ailələri ilə görüşürük, regionlarda keçirilən məhkəmə proseslərində iştirak edirik və əslində arzu olunan səviyyədə olmasa da biz indiki məhdud imkanlar çərçivəsində yerli təşkilatlarımızla, yerli əhali ilə kifayət qədər sıx əlaqə saxlayırıq. Yəni bu baxımdan güya deyək ki, siyasi partiyaların, o cümlədən Müsavat Partiyasının regionlarla əlaqəsi olmaması barədə fikirlər yanlışdır. Sadəcə olaraq bilirsiniz ki, hal-hazırda müstəqil və mətbuat qəzetlər tamamilə sıradan çıxarılıb.
televiziyalar yalnız Azərbaycan hakimiyyətinin fəaliyyətini təbliğ etməklə və müxalifətə qarşı təbliğat aparmaqla məşğuldur. Biz öz görüşlərimizi, öz tədbirlərimiz haqqında məlumatları yalnız sosial şəbəkə üzərindən yaya bilirik və çalışırıq ki, regionlarla əlaqəmiz, yerlərdə vətəndaşlarla əlaqələrimiz sıx olsun və əslində bilirsiniz ki, biz həm sosial şəbəkə vasitəsilə insanlar üçün açığıq, suallara cavab veririk, əlaqə saxlayırıq, daim təmaslarımız var və yəni bu imkanların xaricində daha geniş təmaslar yaratmaq imkanları məhduddur. Siz hətta bilirsiniz ki, deyək ki, 2013-cü ildə biz prezident seçkilərində iştirak edirdik və ya deyək ki, 2010-cu ildə parlament seçkilərində iştirak edirdik. Hətta seçkilər kampaniyası dövründə belə bizim seçicilərlə normal görüşlərimizə hakimiyyət strukturları imkan vermirdi. Yəni, orada dava salırdılar, ora baskın edirdilər, normal yerlərdə görüşlərimizin keçirilməsinə imkan vermirdilər. Yəni, indiki imkanlar çərçivəsində mən konkret olaraq Müsavat Partiyası üçün deyə bilərəm ki, bizim cəmiyyətlə əlaqələrimiz bu çərçivədə normaldır. Yəni, arzu edilən səviyyədə olmasa da daim əlaqə saxlayırıq, regionlarda oluruq. Elə bu ilin 4 ayında mən təxminən bir 15 rayonda olmuşam və orada kifayət qədər çox sayılı insanlarla görüşmək, söhbət etmək, əlaqə saxlamaq, öz fikirlərimizi onlara çatdırmaq, onların suallarına cavab vermək və onları maraqlandıran məsələlərlə əlaqədar müzakirə aparmaq imkanlarımız olub. Seçki məsələsinə yenidən qayıdaq. Parlament seçkiləri. Növbəti dəfə parlament seçkiləri olacaq Azərbaycanda. Parlament seçkilərində Müsavat Partiyası iştirak etmək niyyətindədirmi? Yəni, belə bir fikir varmı? Biz ümumiyyətlə seçkilərdə həmişə iştirak etmək fikrindəyik və seçkilərdə iştirak etmək niyyətimiz var. Yalnız Azərbaycan hakimiyyəti zaman-zaman bizim seçkilərdə iştirakımızı qeyri-mümkün edən qərarlar qəbul etməklə bizim seçkilərdə iştirakımıza imkan vermir. Biz seçki kampaniyasının verdiyi minimum imkanlardan belə istifadə edərək Azərbaycan cəmiyyətinin müqavimət gücünü artırmağa çalışırıq və parlament seçkilərində də buna cəhd göstərmək niyyətindəyik. Bunun üçün biz bir sıra islahatlar təklif etmişik. Əvvəla ölkədə referendum keçirilməsini təklif etmişik. Bu referendum vasitəsilə ölkədə bir sıra konstitusiya dəyişiklikləri olmalıdır. Biz tələb edirik ki, Azərbaycan ümumiyyətlə parlamentli respublikaya çevrilsin və ölkə siyasi partiyalar vasitəsilə parlamentdə əsas çoxluğu təşkil edən siyasi partiyanın təyin etdiyi hökumət vasitəsilə idarə olunsun və prezident üsul idarəsi simvolik xarakter daşısın və ya ümumiyyətlə ləğv olunsun. Bu elə 100 il bundan əvvəl bizim yaratdığımız, yəni Azərbaycan xalqının yaratdığı Azərbaycan Xalq Cümhuriyyətinin özünün ənənəsidir və bu ənənəyə qayıtmaq tamamilə düzgündür. Çünki Azərbaycan böyük bir imperiya deyil, Azərbaycan dünya siyasətini müəyyən edən nəhəng bir dövlət deyil. Yəni, Azərbaycanın ərazisi, Azərbaycanın əhalisi sayında olan ölkənin parlament respublika olaraq idarə olunması daha məqsədə uyğundur və bizim bu istiqamətdə təklifimiz var. Eyni zamanda biz proporsional seçki sisteminin bərpa olunmasını tələb edirik, parlament üzvlərinin sayının təxminən 2 dəfə artırılmasını və proporsional seçki sistemi ilə seçilməsini tələb edirik. Eyni zamanda qanunvericilikdə seçki komissiyalarının paritet əsaslarla formalaşması ilə əlaqədar dəyişikliklər olmalıdır, siyasi partiyaların bərabər rəqabət şəraiti yaradılmalıdır. Ümumiyyətlə, ölkədə çox ciddi siyasi islahatların keçirilməsi zərurəti ortalıqdadır və Azərbaycan hakimiyyəti bu barədə düşünməlidir, yəni bizim tələblərimizi yerinə yetirməlidir. Azərbaycan cəmiyyəti demokratiyaya keçidə hazırdır. Cəmiyyət demokratiyanın olmasını, demokratik üsul idarənin olmasını tələb edir. Beynəlxalq birliyin də tələbi bundan ibarətdir. Başlıcası isə zamanın tələbi bundan ibarətdir. Hakimiyyət uzun müddət zamanın tələbi qarşısında dayana bilməz. Yəni onlar ya Azərbaycan cəmiyyəti tərəfindən ya da zamanın tələbi ilə onsuz da bu islahatlara məcbur olacaqlar. Nə qədər bunu tez etsələr, belə bir dəyişikliklər etsələr, demokratik islahatlar aparsalar, bu həm Azərbaycan cəmiyyətinin, həm Azərbaycan dövlətinin maraqlarına uyğun olar, eyni zamanda Azərbaycan hakimiyyətinin özünün də maraqlarına uyğun olar. Yəni, bu qarşıdurma şəraitində, bu kəskin münasibətlər şəraitində fəaliyyət, davranış uzun müddət davam edə bilməz, uzun müddət davam etməməlidir. Yəni, Azərbaycan bugün bütün dünyada avtoritar ölkə kimi təqdim olunur. Demokratiya indeksinə görə Azərbaycan dünyanın ən geridə qalmış ölkələrindən biridir. Azərbaycanda 150-dən çox siyasi məhbus var. Yəni 21-ci əsrdə bu sayda
bu ölkədə, yəni yığcam bir ölkədə, balaca bir ölkədə 150 siyasi məhbusun olması nə deməkdir? Yəni bu məsələ aradan qaldırılmalıdır. Ümumiyyətlə Azərbaycanda məhbusların sayı həddən artıq çoxdur. Ona görə biz Qızıl Amnistiyanın həyata keçirilməsini bu cümhuriyyətin 100 illiyi ilə əlaqədar təklif etmişik və təkid edirik ki, Azərbaycan hakimiyyəti bu barədə qanun qəbul etsin və Azərbaycan həbsxanaları boşalsın. Azərbaycan həbsxanalarında 100 mindən çox adam var və bu Azərbaycan dövləti üçün bu qədər, yəni 10 milyon əhalisi olan bir dövlətdə bu qədər məhbusun olması həddən artıq çoxdur və açığı Azərbaycanda ədalət mühakiməsi sistemi normal olmadığı üçün yalnız siyasi məhbuslar yox, digər məsələlərlə əlaqədar həbs olunan məhbusların da əksəriyyəti günahsız məhbuslardır. Mən həbsxanada olduğum müddətdə yəni bunun şahidi olmuşam ki, orada hüquq mühafizə sisteminə, prokurorluğa, məhkəmələrə rüşvət verə bilmədikləri üçün saysız hesabsız adamlar uzun illər həbsxanalarda əziyyət çəkirlər, onların ailələri əziyyət çəkir. Yəni bu qarşı durma şəraitinə son qoymaq lazımdır. Çünki ölkənin problemləri çoxdur. Azərbaycanın qarşısında Azərbaycanın ərazisinin bütövləşməsi uğrunda vahid bir ümummilli bir mübarizənin təşkil olunması kimi böyük bir vəzifə durur və nə qədər ki, qarşı durma davam edir, nə qədər ki, Azərbaycan hakimiyyəti, Azərbaycan cəmiyyəti ilə hesablaşmaq istəmir, cəmiyyətə qarşı, siyasi qüvvələrə qarşı mübarizəsini davam etdirir, təbii ki, cəmiyyətdə ümummilli birliyin olması qeyri-mümkündür və ümummilli birlik, ümummilli düşüncə, bir hüquqi dövlət, demokratik cəmiyyət qurulmadan isə nə siyasi sahədə, nə iqtisadi sahədə, eyni zamanda deyək ki, Qarabağın işğaldan azad olunması sayəsində hər hansı bir dəyişikliklərə nail olmaq da mümkün deyil. Yəni, bu dəyişikliklər olmadıqca Azərbaycan hakimiyyəti hansısa bir təpənin azad olunmasını bir ümum dövlət bayramı kimi qeyd etmək məcburiyyətində qalacaq. Arif bəy, Cavid Məmməzadə soruşur. Arif Hacılıya deyir, böyük hörmətim var, amma belə bir sualım var, mümkünsə səmimi cavab versin. Həbsxanada olduğu dönəmdə ona həbsxana paltarı geyindirmək istəyiblər aşağılamaq üçün, amma İqbal Ağazadə icazə verməyib. Mən Azərbaycanın bir çox həbsxanalarında olmuşam. Bayılda, Kürdəxanıda, Qızıldaş həbsxanasında, Ramana həbsxanasında, o dövrdə Bakı Baş Polis İdarəsinin zirzəmisində, Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinin həbsxanasında, haradasa hansısa bir məhbusa həbsxana geyiminin geyindirilməsinin şahidi olmamışam. Yəni, ümumiyyətlə, belə bir geyimin mövcud olub-olmaması barədə məlumatım yoxdur. Bütövlükdə isə həbsxanada olduğum bütün dövrlərdə heç vaxt özümü ümumi məhbuslardan ayırmamışam. Biz özümüz üçün ayrıca şərait heç vaxt yaratmamışıq. Bilirsiniz ki, müəyyən burjuy kameraları və s. mövcuddur. Biz heç vaxt belə kameralarda olmamışıq, ümumi kameralarda olmuşuq. Deyək ki, cəza çəkmə məhsullarında olduğumuz dövrlərdə də biz həmişə ümumi baraklarda, ümumi dustaqlarla birlikdə olmuşuq, yəni məhbuslardan özümüzü ayırmamışıq, yəni bu baxımdan belə problemlər yaşamamışam. Ümumiyyətlə, həbsxanada olduğum müddətdə mənə qarşı hər hansı bir işgəncə heç vaxt tədbiq olunmayıb. Zəfər Əhmədov soruşur ki, bizim soruşmur, daha doğrusu deyir. Arif Hacılıya, ümumilikdə bütün siyasi liderlərə sualımız bitib, bəlkə Arif Hacılının bizə sualı var. Zəfər bəyi tanıyıram, onu salamlayıram və bütün siyasi məhbusların azadlığa çıxmasını arzuluyuram bu istiqamətdə. Mən bir siyasətçi kimi eyni zamanda rəhbərlik etdiyim siyasi partiya daim çalışır və buna nail olmaq üçün əlimizdən gələni edirik. İstər Azərbaycan daxilində, istər Azərbaycandan kənarda fəaliyyətimizi o istiqamətdə yönəltməyə çalışırıq ki, Azərbaycanda siyasi məhbuslar olmasın. Zəfər bəyə isə sualım yoxdur. Siyasi məhbuslardan söhbət düşdü. Arif bəy, partiyanızın neçə siyasi məhbusu var? Hal-hazırda Müsavat Partiyasında Əli İkrəm Xurşudov, Müsavat Partiyası Şirvan Şəhər Təşkilatının sədri şərdənərək həbs olunub və hal-hazırda məhbəsdədir. Ümumiyyətlə, Müsavat Partiyasında müxtəlif dövrlərdə həbsdə yatmış 30-dan artıq vicdan məhbusu var. Mən özüm 2 dəfə Amnesty International təşkilatı tərəfindən vicdan məhbusu elan olunmuşam və uzun illər həbsxanada yatmışam. Hal-hazırda Müsavat Partiyasının məhbəsdə olan üzvlərinin sayı azdır. Mən üzvlərimin, yəni rəhbərlik etdiyim təşkilatın üzvlərinin
çox sayda həbsxanada olması ilə yox, onların az sayda həbsxanası ilə, həbsxanada olması ilə qürur duyan partiya sədrlərindənəm və hesab edirəm ki, ümumiyyətlə siyasətlə məşğul olan, jurnalistika ilə məşğul olan adamlar həbs olunmamalıdır və biz əlimizdən gələni etməliyik ki, ümumiyyətlə Azərbaycanda siyasi məhbus olmasın. Siyasi məhbusların mövcudluğu yalnız bu adamlara qarşı ədalətsizlik, yalnız deyək ki, öz fikirlərinə görə, ifadələrinə görə, siyasi fəaliyyətinə görə adamların həbs olunması baxımından zərərli deyil. Bu həm də Azərbaycanın milli mənafelərinə ağır zərbə vurur. Yəni, siyasi məhbusların olması Azərbaycana etimadı azaldır. Siyasi məhbusların olması Qarabağ probleminin həllinə mane olur. Siyasi məhbusların mövcudluğu Azərbaycanda turizmin inkişafına mane olur. Siyasi məhbusların mövcudluğu Azərbaycanda avtoritar üsul idarəsinin tətbiq olunması Azərbaycanın iqtisadi inkişafına, Azərbaycana investisiya qoyulmasına mane olur və s. Yəni, bunlar elementar həqiqətlərdir təəssüf ki, Azərbaycan hakimiyyəti bu elementar həqiqətləri dərk etmək və bu problemləri həll etmək istəmir. Nə qədər şablon bir sual olsa da, bu çox partiya sədri bu sualdan qaçır. Partiyanızın neçə üzvü var konkret? Qaçmırlar, yəni bəzi siyasi partiyalar 100 minlərdə üzvlərinin olduğunu, bəziləri 10 minlərdə üzvlərinin olduğunu elan edirlər. Müsavat partiyası say baxımından Azərbaycanda, deyək ki, əslində partiya kimi yox, hakimiyyətin bir təzyiq qrupu kimi, hakimiyyət resursları hesabına fəaliyyət göstərən Yeni Azərbaycan partiyasından sonra ən çox saylı partiyadır. Mən bunu tam məsuliyyətimdən deyirəm. Müsavat partiyasının 10 minlərdə üzvü var. Və onların mütləq əksəriyyəti hal-hazırda fəal olaraq avtoritarizmə qarşı ölkədə hüquqi dövlət, demokratik cəmiyyət qurulması uğrunda mübarizə aparır. Son sualımızdır, Arif bəy. Son zamanların gündəmin mövzusu budur, söyüş diplomatiyası. Bunu kimlər, hansı yolla və necə, nəyin uğrunda edirlər? Kimə mesaj vermək istəyirlər? Söyüş kampaniyasının arxasında kim durur? Müsavat partiyası həmişə bu tipli ritorikadan uzaq olub. Elə bu bizim Məhəmməd Əmin Rəsulzadə dövründən gələn ənənəmizdir və bu ənənə daim davam edir. Biz korrekt siyasi mübarizənin deyək ki, qanunlar çərçivəsində olan, azad rəqabət şəraitində olan mübarizənin tərəfdarıyıq və bu davranışlarımız daim davam edir. Müsavat partiyası ümumiyyətlə hətta populist siyasətin əleyhinədir və biz populizmi liberal demokratiyanın rəqibi hesab edirik və düşünürəm ki, populizm çox ziyanlı bir siyasətdir və biz çalışırıq ki, maksimum dərəcədə populizmdən uzaq olaq. Çünki populizm əslində cəmiyyətin inkişafına yox, ayrı-ayrı şəxslərin, ayrı-ayrı qrupların mənafələrinə xidmət edir və tarixdə və nəticə etibarilə cəmiyyətin taleyində ağır izlər buraxır. Ölkədə söyüş diplomatiyasının, söyüş fəaliyyətinin, söyüş siyasətinin müəllifi isə Azərbaycan hakimiyyətidir. Yəni, bugün Azərbaycan hakimiyyətinin bu məsələlərlə bağlı səsləndirdiyi fikirlər təbii ki, təəccüblü görünür. Əbülfəz Elçibəydən tutmuş, bütün xalq hərəkatı liderlərinə, siyasi partiya rəhbərlərinə qarşı bu siyasət, bu ritorika tətbiq edilib və bugün də tətbiq edilir, bugün də tətbiq edilməkdədir. Siz elə bizim çıxışlarımızın altına hakimiyyət trollarının yazdığı yazıları izləsəniz, görərsiniz ki, ən sərt söyüşlər, ən sərt təhqirlər məhz bu trollar vasitəsilə deyilir. Biz öz strukturlarımızı, öz üzvlərimizə göstəriş vermişik. Ümumiyyətlə, Müsavat Partiyasında ümumi atmosfer, ümumi hava belədir və ənənə də bu şəkildədir ki, biz o ritorikadan, yəni söyüş ritorikasından istifadə etmirik və kimlərin səsəbləri tab gətirməyib, kimlərəsə cavab verəndə biz onlara da irad bildiririk. Ancaq indi Azərbaycanda bu məsələlərlə bağlı əsəbləri tab gətirməyən və bu davranışları sərgiləyən adamların sayını adamların sayı artıb və hesab edirəm ki, bu məsələlərə son qoymaq ilk növbədə Azərbaycan hakimiyyətinin mövcud borcudur. Yəni Siyavuş Novruzov belə bir fikir səsləndirdi, kişi kimi mübarizə aparmaq. Yəni kişi kimi mübarizə aparmaqdan yox, qanunlarla mübarizə aparmaq, bərabər hüquqlu
siyasi rəqabət şəraitində mübarizə aparmaq lazımdır. Biz Azərbaycan hakimiyyətindən bundan artığını tələb etmirik. Azərbaycanda qüsurlu qanunlar var. Azərbaycanın konstitusiyasında bir sıra problemlər var. Bəzi zəruri konstitusiya və qanun islahatları haqqında mən elə sizin əvvəlki suallarınıza cavab verərkən fikirlərimi dedim. Başqa da qüsurlar var. Ancaq biz hətta bu qüsurlu qanunlara, qüsurlu konstitusiyaya hakimiyyətin əməl etməsini tələb edirik. Halbuki hakimiyyət bu qanunlara əməl etmir. Bu özünün hakimiyyəti olduğu dövrdə qəbul olunmuş konstitusiyaya əməl etmir. Deyək ki, Azərbaycan vətəndaşlarının sərbəst toplaşma azadlığı hüququ var. Ancaq gəlin görək bu hüquq Azərbaycan vətəndaşlarına verilirmi? Qanunda bir mənalı şəkildə göstərilib, harada kütləvi aksiyaların keçirilməsi qadağandı, ancaq kütləvi aksiyalar yalnız deyək ki, məhsul stadionunda keçirilə bilər, o da mütləq şənbə günü keçirilə bilər, hətta bazar gününə müraciət olunursa ona da icazə verilmir, yürüşlərə icazə verilmir, piketlərə icazə verilmir, nümayişlərə icazə verilmir, ancaq bu Azərbaycan vətəndaşlarının hüququdur. Deyək ki, siyasi partiyalara bərabər şərait yaradılmalıdır. Siz baxın, elə Yeni Azərbaycan Partiyasının bir rayonda olan iqamətgahının dəyəri bütün digər siyasi partiyaların ümumi əmlakının dəyərindən çoxdur. Yəni, bu şərait hakimiyyət tərəfindən Yeni Azərbaycan Partiyasına yaradılıbdır. Yəni, Siyavuş Novruzov və başqaları, deyək ki, bu ritorikadan kənar normal mübarizə aparmaq təklifləri irəli sürərkən ilk növbədə bu barədə düşünməlidirlər. Hamıya məlumdur ki, Azərbaycanda 2-3 ciddi siyasi fəaliyyət imkanlarına malik olan siyasi təşkilatlar var. Bu siyasi təşkilatların heç biri dövlət büdcəsindən maliyyələşən siyasi partiyalar sırasına daxil deyil. Halbuki Azərbaycanda, səhv eləmirəmsə, 12 siyasi partiya dövlət büdcəsindən maliyyələşir. 30 ilə yaxın Azərbaycanda fəal siyasətlə məşğul olan bir adam kimi bu 12 partiyanın təxminən yarısının ümumiyyətlə adını mən bilmirəm. Amma onlar deyək ki, Müsavat Partiyasından daha üstün qiymətləndirilərək, güya daha təsirli siyasi partiya kimi qiymətləndirilərək dövlət büdcəsindən maliyyələşdirilir. Yəni, belə bir şəraitdə fəaliyyət göstərmək məcburiyyətində qaldığımız halda, deyək ki, siyasi xadimlərin, jurnalistlərin, blogerlərin, ayrı-ayrı siyasi fəalların fəaliyyətinə görə onların yaxınları, qohumları vəzifələrindən çıxarılırsa, iş yerlərini itirirsə, bəzi hallarda azadlığını itirmək məcburiyyətində qalırsa, mən elə gəlir ki, bütövlükdə normal, bərabər hüquqlu siyasi rəqabət şəraitinin yaradılması istiqamətində müraciət müxalifətə yox, hakimiyyətə yönəlməlidir. Belə, son 7 il, yəni artıq növbəti 7 ildə nə gözləyir Azərbaycan xalqını? Və nələr, hansı proseslərdə, hansı dəyişikliklərin olması gözlənilir ümumilikdə sizcə? 11 aprel seçkiləri oldu, bir mərhələ başa çatdı. Ancaq demokratiya və azadlıq uğrunda mübarizə əbədi bir mübarizədir. Mübarizə başa çatmadı, bu mübarizə davam edəcək və hesab etmirəm ki, bu 11 aprel seçkiləri hansısa bir 7 illik dövr üçün Azərbaycan siyasətini müəyyənləşdirdi. Əslə belə deyil, əvvəla 21-ci əsrdir. Proseslər sürətlə inkişaf edir. Regionda çox ciddi siyasi proseslər gedir. Suriyada baş verən hadisələr, Rusiya ilə Qərb arasındakı münasibətlərin kəskinləşməsi, bizim regionda, Gürcüstanda baş verənlər, Türkiyədə, İranda baş verənlər, Azərbaycanın özündəki proseslər göstərir ki, uzun bir dövr üçün hansısa bir siyasi siklin müəyyən edilməsi qeyri-mümkündür. Hətta bu ildə ciddi siyasi dəyişikliklərin olması ehtimalları kifayət qədər yüksəkdir. Müsavat Partiyası olaraq biz çalışacağıq ki, proseslərin hansı istiqamətə yönəlməsindən asılı olmayaraq, ilk növbədə Azərbaycan cəmiyyətinin mənafilərinə xidmət edək. Eyni zamanda Müsavat Partiyasının, onun ideyalarının həyata keçməsi, Azərbaycanda cümhuriyyət dəyərlərinə əsaslanan bir hüquqi dövlətin qurulmasını, bir demokratik cəmiyyətin qurulmasını təmin etmək üçün öz fəaliyyətimizi və təhsil imkanlarımızı genişləndirək, mənə elə gəlir ki, buna nail olacaq. Əsrimizin əvvəlində Məhəmməd Əmin Rəsulzadənin rəhbərliyi, Müsavat Partiyasının təşkilatçılığı və xalqın iradəsi ilə ölkədə bir cümhuriyyət qurulub. Bu cümhuriyyət nəinki Azərbaycan üçün, nəinki region üçün, dünya üçün, bütövlükdə bəşəriyyət üçün nümunə olan bir dövlət idi. 80-ci illərin sonunda başlayan xalq hərəkatı onunla nəticələndi ki, Elçi bəyin rəhbərliyi, xalq cəbhəsinin təşkilatçılığı və Azərbaycan xalqının iradəsi ilə bu cümhuriyyət bərpa olundu və həmin cümhuriyyət dəyərlərinə uyğun bir fəaliyyət davam etdi və mən əminəm ki, bugün fəaliyyətdə olan demokratik qüvvələr, o cümlədən Müsavat Partiyası ona nail olacaq ki, Azərbaycan xalqının
iştirakı ilə və iradəsi ilə ölkədə yenidən cümhuriyyət dəyərlərinə əsaslanan bir dövlət qurulacaq, ərazisi bütöv olan və nəinki regiona, bütövlükdə bəşəriyyətə nümunə olan bir dövlət qurulacaq. Çünki Azərbaycan cəmiyyəti buna hazırdır. Azərbaycan cəmiyyəti kifayət qədər inkişaf etmiş, kifayət qədər sivil, savadlı, intellektual bir cəmiyyətdir və biz burada o cəmiyyətin ümumi düşüncəsinə uyğun olan bir normal inkişaf edən bir dövlətin qurulmasına nail olacağıq. Arifbəy, çox sağ olun. Gəldiyiniz üçün, bizə vaxt ayırdığınız üçün təşəkkür edirəm. Sağ olun, mən də sizə təşəkkür edirəm. Bugünlük bu qədər əziz izləyicilər. Studiyada mən İsmail İslamoğlu və qonağı Müsavat Partiyasının başqanı Arif Hacılı idi. Sağ olun, salamat qalın.